72 min manata, dəyərli izləyicilər. Bax, yolu görürsünüz, yolu da asfalt, mərkəzi kanalizasiya. Abşeron rayonunun Məhəmmədi qəsəbəsində. Hardasa 1,7, 1,8 sot torpaq sahəsindədir, 3 otaqlıdır, 100 kvadrata yaxın. Evin betonu kəməri qoşadaş tikilmə evdir. Evin yan tərəfindən arxasına keçidi, iki tərəfdən zirzəmisinə girəcəyi, 8-9 daş kürsülü, paket kupça, torpağın da evin də kupçası 72 min manatla satışa çıxır. Real müştərilərimizə də inşallah ev yiyəsi tərəfindən endirim də olacaq. Bax, burada evin qonaq otağı, burada bir yataq otağı. Dəyərli izləyicilər, qəşəng endirim olacaq. Burada sanitar qovşağı, aksesuarlar quraşdırılıb, yeri isti poldur. Burada ikinci yataq otağı, burada evin qonaq otağı. Əlaqə nömrəsi 055 678 85 58 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun.